La ilaha illa Allah, la ilaha illa Allah, la ilaha illa Allah. Ülemaların biri nakli, bir tane şoförden nakli, ahli meşer. Bu şoför de kış idi. Yüh vurdum maşinime, çıktım, çok başladı külək, qarda getməlidir. Biraz yolu getmişəm, 100 kilometr Məşəddən fasilə tapmışam, qaldım, ne eləyim, biraz maşını saxladım, hava qeyim. Qar küləyi yazsın, biraz xoş olsun hava onun, hər gördüm ya, o hava xoş olmayı, sonra istədim yandıramıyım, maşında yanmadı. Roş, roş, işlem bunları, nə qədər maşını sivilcim vurdum, maşını tutmadı, otlanmadı. Dedim mən özüm, çox tuhaq şəhərciydi, maşın əlləyin başı. Necədir, ne dedim ki, maşın əlləm çıxıram, düşdüm, nə qədər əlləşdim üçün deyə bilmədim. Bir döndüm, ətrafa baxdım, biyabanın çürürlüyün, qar, külək, vəhşəti məni tutdu. Yəqin elədim öləcəyəm. Yəqin elədim öləcəyəm. Gəldim maşının içində, maşın yanmayı, maşının içərisinin eşiğinin fərqi yoxdur, tafavut yoxdur. Can veriyəm deydi, istəyəm yuxuva gedəm, özümü zoruna saxlayam, deyəm bu yuxu döyür. Mən ona soğuk vuran adam əvvəl yuxuva gedər, ondan ölər, qan dayanır. Dedim, dedim, yaftandan yadıma düşdü, bir dənə şeyh mənbərdə deydi, hər vaxt çətinlikə düşdün, ümidin hər tərəfdən qatıldı, səslə ya sahi və zaman ədrikin. Allahumma sələ alə Muhammed, ay Muhammed. Ya sahib az zaman əğizsini, ey aləmin sahibi, mən də bir bax mənə, fəryadıma çat. Aləmin sahibidir də. Əgər başarsın bu ya sahib az zaman, bəzi böyük adamlar deyilər, ismi əzəmdir. Tamam dualarım müstəcabılar ya sahib-i zaman ədrikliyilə. Ürək verə, kef elə, şahlıq elə. Dünyanın xəbəri yoxdur ki, sən nə biləksən. Nəyin var? Dünya yuxudadır. Qəflət yuxusunda yatıb. Deyəm Allah, görəsən, o zaman gələcək. Başımızı tutayıb, musqa olmasının xiyabanda gedək, səsləyək, cəmat gördünüz. Gördünüz, hamımız qafil idiniz. Biz biləydik, yes, bizə gülə idiniz. Allah bu gün olacaq. Bu gün olacaq, səhət dərzə, şəhət yoxdur ki olacaq. Bunun gecə tezi var. Adam ki, ölü istəyir, bizim də zanımız olsun. Bizə hədisdə var, dua ilə ki, nədən Allah ölsəm də qəytər mənim, ricət olacaq. Bir də möminlər qəydəcəkdir qəbirdə. Qiyamət maşlanacaq, təzə bir həyat aləmdə. Təzə bir həyat, təzə bir dirilik, təzə bir yaşayış aləmdə. Deyə, ondan səslədim, amma xəcalət çəkildim. Da ümidim, hər əvvəldə səsləyəmədim xəcalətimlə, niyə? Çünki günah eləyirəm. Bəli, namaz qılmıydım. Hər də bir namaz qılıydım, bir boş deyildim. O şəraitdə xəcalət çəkdim, Allah deyə bilməyidim. İstəyimdim Allah, onun içərində deyilər, ün deyəcək. Şərm eləməyib, sən Allahın hökmünü sındırıbsan, filan günah eləyib səvzdan, namazı ilə qırmayıbsan. Ondan dedim, Yəbnəl Həsənim, o zaman səndən burada bir əhd bağlayam. Namazımı heç vaxt əvvəl vəxtindən qoymayam keçə. İkincisi o günah mən adət eləmişəm ki, günaha, o günahı eləməyəm. Amma məni qoyma, qoy bir dəfə gedim uşaqlarımı görüm, ölüm. Deyilir, bunu deyilir, de görüm, qar küləkün içində bir nəfər qaça-qaça gəlir. O soğuk qarın içində, əlində də bir açar vardı, açar deyilsin, o maşının içində yetirməyə. Deyil, söyündüm ürəyimdə. Dedim, bax, bu şoförde, bu sürücüdə maşını xərab olub, gəlir mənlə kömək almağa. Mənki də xərab, bunki də xərab olub, biraz ürəyində söyündüm də, dedim, köməkləşərik, nicat taparıqlar, təkli öyrən bir yalanla. Onu çağırandan sonra mənə dedi ki, nə var, dedim, maşinim soyub, deyə sən də maşını
kara vurup yolda kalıpsan, mene dedin sen ölmüşsün dedim bu maşayı yanmayına. Dedi eybi yok dedim, ben her vakit dedim sibeci vır vır. Dedim çok elleşmişim, e dey senle işin yok, hiç maşını açmadı. Fakat maşını bir elin bile vur, dedi nece adama diyenler, huşyar ol maşına dedi, huşyar ol. Ben sibeci vur vurdum maşını yanmayına. Yondu maşin, otdondu maşin, ondan ürəyimdə çeşdi ki, nə olsun bu maşin xarab, elə bir 5-10 metr sürəcəyim ki, nə Allahdan soyacaq. Dedi, yox, soymayacaq, soymayacaq, dicaran olma. Dedim, şimdi dedim, ağa, bax işte sənin də, gedək sənin də maşin, hol verək də, mən də sənə kömək eləyim. Deyir o, mənim ehtiyacım yoxdur maşinim, necə ağa? Və sən mənim maşinimi çıxartın pulmağa, nə qəb pul, götür pulu, de zəhmət çəkirsən. Deyir o, pul da lazımdır, istəməyəm. Ey, məndən istər ağa, olmaz ki, mən də gəlir sənə bir özlə, o qarın içində qalın, mən də o maşinin qapı, o şişəsin, o aynəsin, ya çəkmişəm aşağı, oradan danışıyam, belə yerdən ona, ondan ağa ordu dayanıb qar içində çox aram, vəqarla, helminlə, məhəbbətlə. Bu şoför harada tapılırdı bu çölcüydə. Ondan hey dediyim dedi, yox ondan bizdən mənə dedi, mərd kimdir, namərd kimdir? Mənə dedi oğa, dedi mərd kimdir, namərd kimdir? Dedi, alim dedim, ola sen namert mert dedi, o tür deyiz işte bazı adamlar. Mert namert dedim ama ben namert adam deyirəm. Namert o şoförü ki, biri ona ihtiram eləsin, ya da işim tutar diyoruz maaşım. Ben amadiyem her tərəfə desin, xidmətində olam. Bu tür deyirəm, bir ədəb adam deyirəm. Ben na, ey o sözü ağırda dedi, yox, yox, o əhd bağladım Allah'la, onu deyəm. Əhd bağladım. Bunun için ben özürüyüm dedirmişim, sen kimse. Bunun ben özürüyüm dedirmişim. Sen kimse. Ben Allah'ımla bunun yüreğimde birden o çağırdın ha, o kese çağırdın dedin. Ahd bağlayam, günah eləməyəcəyəm, namazı əvvəli vəqt qılacaqam. Buraya çatanda bir saniyədə zihnim keçdi imam zamanın məhzərinə çatmışam. Əqlim başımdan üşdü. Əlimi atdım qapını açıb özümü salam əyənə sazım. Hiç kez yoktu. Tək özümə ağladım. Oturdum o fərmanın dalında ey səslədim. Yafnəl Həsən, Yafnəl Həsən. Thank you.